Arifi gətirəndən sonra dedi ki, Arif Sabahtadandır, 15 ildir əlim. Məhkəmədə işləyib, inzibati məhkəmədə işləyib, belədir dedim, ola sabah olsa da yanımızda planı bu işi görməyə görə buranın səs yazılardır. Kanalımıza Bərdə rayon sakini 2-ci qrup Qarabağ əlili Talih Həmzəyev müraciət edərək deyir ki, 2 il bundan öncə Faiq adlı şəxs onunla görüşüb və Talih Həmzəyevin apellyasiya məhkəməsində tanışı olduğu üçün onunla birlikdə məhkəmə işçisi olan Arif adlı şəxsə oğlunun məhkəmə işinin həll edilməsi üçün pul veriblər və 6 ay çəkən məhkəmə prosesindən sonra onların işi baş tutmayıb. Vətəndaş işi baş tutmadığı üçün verdikləri pulu qaytarılmasını istəsələr də Arif adlı şəxsin pulu qaytarmadığını deyir. İndi isə Qarabağ əlili bu işlə bağlı ona cinayət işi açıldığını deyir və üzünü Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyeva tutaraq işin dəqiq araşdırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bərdən əlin sakini, ikinci qrup Qarabağ əlili, Məhəmzəyib, Abbasov Faiq'ına zəng edirdim, mən bilmədim kimdir. Mən zəng edirdim, bəs sizinlə görüşməliyəm, dəvət elədi mən evlərinə. Getdim evlərinə, anasının ərqəşəyik, ortalıqda çay içdik, özünlə, ailəvi. Ki, bəs mənim belə oğlum bir şey var, dedim, mən eşitmişəm. Bəs mən eşitdim ki, apellyasiya məhkəməsində tanışıblar. Dedim, valla mənimlə tanışıblar, mənimlə maşın avariya işim düşdüyünə görə, orada bir tanış adam var. Hə, dedim, gedərik, danışıb, həmən axşamda telefonla da danışdırdım bunları, bir-birindən danışdılar da, elədilər də, bax, burada dedi, o vaxta gələrsən. Biz də buradan getdik Gəncəyə, həmin adamla görüşdük, maliyyəli aliflə. Burada apellyasiya məhkəməsində işləyir də, hakim köməkçisi idi, elə deyil işləyir. Hə, bax, orada işləyirdi, gedirdi, gəlirdi, deyirdi. Hə, məsələn, ondan sonra bu işdə alınmadı, biz orada polqızı verdik, elədi Arifə gəldi orada. Bunu verdi, məhkəmə baxdım, gözləri, məhkəmə verdi, çəkdi orada, belə 6 ay çəkdi orada, uzandı, getdi, gəldi. Çəkəndən sonra, məsələn, bu iş alınmadı, Faiq dedi ki, talib, onlar bizim gedir, polqızı da istəyir, tələb edir. Hə, burada telefonla danışır, Faiq də mənsiz də deyirdi ki, da işimiz tarifdir. Da məhkəmə işi alınmadı, mənim pulumu da şeyini verir. Həmin o danışıqladır mənləri. Faiq mənim, Arifin danışığı ki, da bu işi tutaraq, da sona çatdıraq. Da alınmadı bu işlər. Hə, tərzlənir. Hə, bu bizi eşitmədi, büyün büyün, səhər səhər, ağlan telefonda ki, verəcəm valla. Tərzlənir, ondan sonra qayıtdıq. Mən Faiqlə, Abbasov Faiqlə ikimiz bir yerdə şikayət edirik. Bəzə polis şöbəsində. Oradan da Arifi gətirilər, çıxartdılar. Gətirilər, çıxardığından sonra burada Mətin Qəmbərov mağda, Faiqə dedi ki, hələ Arif günlə gəlmədən dedi ki, valla burada tali, sənin işinə yoxdur. Mətin Qəmbərov kimdir? Burada da müstəndikdir. Polis şöbəsində də, burada şey, istindadda. Bərdə rayon. Bərdə rayon, Bərdə rayonda. Hə, dedi, sənin işinə yoxdur burada, sənin burada nə var ki? Sonra Arifi gətirəndən sonra dedi ki, Arif Sabahtadandır, 15 ildir əlim. Məhkəmədə işləyib, inzibati məhkəmədə işləyib, belədir dedim, ola sabah olsa da yanımızda planı bu işi görməyə görə buranın səs yazılardır. Burada da deməkləri eləməyi, pul eləməyə gəlir, faydalanma, verəcəm, bax, benim. Hər bir səslərə kəlmək. Nəsə, ondan sonra Mətindən düşdü, onu bıraqdı, düşdü mənim üstümə. Yəni ki, bundan nəsə razılaşandan sonra da düşdü mənim üstümə, dedi ki, 10 ayda bu iş gelir. 10 ayda Mətin Qəmbərov madəli ki, gəl, 2000 manat, 2000 manat gətir, səni bu işdən alamayın. 2000 manat gətir, səni bu işdən alamayın. Elin mülkü keçirməliyik, dedim mən, o yazıqdır, Faiq də yazıqdır. Da ona balasının nəsi şeyim. Gedir də, ona da haqsın, onu baxın, eləmirlər. Hə, dedi, sən neyirsən? Sən bunu gətir, mən sənin işini yola qoyacaq. Mən dedim, valla mənim, da elə qıçanda 5-inə güllə var. Mən onu çıxartıram, imkanı yoxdur mənə. Buradan da gəldi, qərar verin, elədi bizim həmən şikayətimizi, elədi mülkü, təzlərindən Faiq ilə də danışdılar. Hə, Faiq mənə şikayət elədi, amma sonra Faiq. Ki, mən taliyə pul vermişəm.
178.2.4 ile macina işi kaldırlar. Geldim yanına çıktı dedim, ben ne var mı ki macina işi kaldırsam? Hemen köyünün kararından da şikayet edelim mi? Cephah olarak. Ruslan müəllimin yanına getdim, 6-7 defa getdim, bir defa zorundan orada hala polis şöbəsinin otağında. O dejurlu bravo otağında geldi dedi ki, düğünleri bravo çöldə salma, sen kim tutur ki? Dedim ama ben şikayet edemişim, yani Mətin bu yoldadır, Mətin yani böyle bir hərəkətler edir. Pul alıp onu bırakır gelir, tutup mən yakamıyor, mən burada neyini etsin? Mən xarş edin, bizim tanışlar lazım ne? Baş prokurorlar, Tarif Ziya, onlar araştırılsın, haşirilən, Bərdə prokurorluğu da, polis şöbəsi də, Mətin Qəmbərovun, belə qanunsuz, öz başlarında təhminlə deyil, neçə belə adamlarla da. Qarşı tərəfə pulu var, onu, bunları işin görür, bu tərəfə də ki baxmış.